Türkiye ile avia əlaqələri təcili şəkildə dayandırmaq lazımdır. Ən azı, orada yoluxma sayı azalana kimi. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu sözleri Rusiya Liberal Demokrat Partiyasının rəhbəri Vladimir Zhirinovski deyib. Əgər bu edilməzsə, o zaman Türkiyədən qayıdan turistlər infeksiya gətirəcəklər və Rusiyada yenidən artma səbəb olacaq. Bu hökumət üçün böyük məğlubiyyət olacaq deyə partiya rəhbəri bildirib. Qeyd edək ki, qardaş ölkə Türkiyədə koronavirusa yoluxmada kəskin artım müşahidə olunur.